Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənə! Xalqa! Xalqa! Bəli, Azad Azərbaycandasınız. Saat 12-ni göstərir. Xəbər vaxtıdır. Studiyada sizinlə mən Mətanət. Salam, hər vaxtınız xeyir. Cəbhənin Ağdam rayonu istiqamətində qoşunların təmas xəttində Ermənistan silahlı qüvvələrinin növbəti dəfə təxribatının qarşısı alınıb. Düşmənin hərəkətlərinə cavab olaraq vəli gələcəkdə də belə təxribatların qarşısını almaq məqsədi ilə silahlı qüvvələrimizin gördüyü qabaqlayıcı tədbirlər nəticəsində təmas xəttinin dərinliyindəki erməni mövqeləri darmadağın edilib. Nəticədə düşmənin təxminən 10-15 canlı qüvvəsi və hərbi texnikası məhv edilib. Novruz bayramına saylı günlər qalıb və qadınların əksəriyyəti əlbəttə bayram təmizliyinə artıq start verib. Bax, kim indi təmizlik işləri aparırsa, əlinizi saxlayın, diqqətlə mənə qulaq asın, görün, gördüyünüz işlərin sizə, əziz xanımlar, nə qədər faydası var. Sən demə, ev təmizliyi zamanı artıq kalorilərdən xilas olmaq mümkündür. Məsələn, İngiltərəli mütəxəssislər apardıqları araşdırma nəticəsində belə qənaətə gəliblər ki, yarım saat hamam otağını təmizləmək 200 kalori, şüşələri silmək 150 kalori, qab yumaq 100 kalori, yeri silib süpürmək 90 kalori, yemək hazırlamaq 80, toz almaq 50 kalori yandırmağa kömək edir. Böbritaniyanın Newcastle Universitetinin tədqiqatçıları insan dərisində qeyri-adi komponent aşkar ediblər. Deməli, yaşad olduqca bu komponentin fəallığının zəifləməsi dərinin labüd qocalmasına gətirib çıxarır. Söhbət əlbəttə mitoxondriya, bax, bu kompleksdən gedir. Bu kompleksin əmələ gəlməsi insan yaşad olduqca azalır və alimlərin tədqiqatında 6-72 yaş arasında 27 nəfər iştirak edib və mitoxondriya kompleksinin fəallığı yaşad olduqca tədricən aşağı düşür. Və bu komponent yaşlı adamlarda əlbəttə çox ləng əmələ gəlir. Məhz bax, bu kompleks dəri hüceyrələrində enerji yaradan müxtəlif vasitələr arasında bir növ, belə desək, əlaqələndirici vəsilədir. Böbritaniyanın St. Andrews Universiteti alimlərinin yeni tədqiqatı da müəyyən edib ki, müntəzəm normal yuxu insanların üzünün o ifadəsinə müsbət təsir göstərir. Müəllimlərin və işə götürənlərin gözündə onların o daha ağıllı görünməyinə də kömək edir. Çox maraqlıdır. Belə effekti insanın o simasında zorla sezilən və yuxu ilə bağlı olan ifadə fərqi, yəni götürək elə gözlərin çuxura düşməsi və qaşların çatılması. Alimlər üz ifadəsi neytral olan 190 uşağın və yaşlı insanın gözlərinin açılması və ağzının əyilməsi dərəcəsini ölçmək məqsədi ilə foto şəkillərin emalı üçün xüsusi bir proqram təminatından istifadə ediblər. Sonradakı eksperimentin 200 iştirakçısı onların o cazibədarlığını, intellekt səviyyəsini qiymətləndiriblər ki, nəticədə üz ifadəsi normal olan insanlar qaşqabaqlı insanlardan daha ağıllı görünüblər. Beləliklə, alimlər eyni iştirakçıların doyunca yatdıqdan sonra və yorğun olanda şəkillərini də çəkiblər. Nə deməkdir? Adamlar o çuxura düşmüş gözləri və düyünlənmiş qaşları yorğunluq və pis əhval ruhiyyə ilə assosiasiya ediblər. Yuxu vacibdir, gözəllikdir, sağlamlıqdır. Elə birbaşa yuxunun pozğunluğu gəlir çıxır ürək xəstəliklərinə. Mən sizə deyim ki, ürək xəstəlikləri nəticəsində xəstələrdə artıq çəki problemi də yaranır. Hər halda mütəxəssislər 5000-dən çox insanın müxtəlif tibbi göstəricilərini xüsusi təhlilini aparıblar. Onların yaş həddi 45-dən yuxarı olmayıb və əvvəllər ürək damar sistemində də problemlərdən şikayətlənməyiblər. Əldə edilən məlumata isə, belə desək, mütəxəssislər vahid rəylə bu nəticəyə gəlirlər ki, ticarət sahəsində çalışan insanların orqanizmində xolesterinin səviyyəsi yüksəkdir. Bəli, kardioloqlar hüquq mühafizə orqanları yanğın söndürmə sistemində işin təhlükəli olduğunu da açıqlayıblar. Hətta, belə desək, o yük vuran fəhlənin işi də mütəxəssislərin fikrincə təhlükəli peşədir.
Bütün peşeler ağırdır, elbette ki. İnsan her bir peşenin öhdəsindən gəlmək üçün, yəni hansısa bir sahədə, o stresdir. İstər aparıcı oldun, istər aşbaz oldun, istər nə bilim fəhli oldun, hər halda məsuliyyət olan yerdə mütləq bir balaca stres olmalıdır. Böyük Britaniyada ailə həyatı quran Dev Hitchin, eləcə də Natalie Hall, evlənər, evlənməz, bilmirəm, bu insanlar özlərini niyə yüksək hündürlükdən yerə atıblar? Əlbəttə onların məqsədi heç də intihar edib toyu yasa çevirmək olmayıb. Cütlük sadəcə öz toylarına, belə desək, öz təbirlərincə yanaşıblar. Adrenalin qatmaq üçün bax belə bir addım atıblar. Hadisə necə olub? İndi deyəcəm. Deməli, ər-arvad elan edildikdən bir neçə saniyə sonra təxminən 50 metr yüksəkliyə qalxan bax bu cütlük bellərinə bağladıqları elastik kəndirlə özlərini aşağı atıblar. Bunlara çox əyləncəli görünsə də, amma qonaqlar bəli gəlinin körpüdən atılmasını vahiməzlə izləyiblər. Xoşbəxtlikdən bəli, kəndir cütlüyün ağırlığına davam gətirib, bəli gəlin, yəni hər hansı xəsarət almadan tullanışı sağ salamat şəkildə başa vurub. Ayağı yoxdur. Amma modelliklə məşğul olur. Yəni, Braziliyada yaşayan Paulo Antoni həyatı çox sevir və onu da görənləri heyrətləndirməyi bacarır. Paulo 2014-cü ildə avtomobil qəzası keçirib və həmin qəzadan sonra onun sol ayağı əzildiyindən amputasiya olunub və bununla belə həyatdan əlini üzməyən bax, bu xanım üçün xüsusi protez ayaq hazırlanıb və 9 ay sonra Paulo karyerasına belə desək o qaldığı yerdən davam edərək hər kəsi təəccübləndirib. Bir sözü, insana nə lazımdır? İradə. İradəsi ilə bütün fiziki qüsurlara nümunə olduğunu deyən Braziliyalı gözəl, inamın bütün əngəlləri üstələdiyi qənaətindədir. Fiziki qüsurlu model. Yəqin ki, bunu kiməsə desəniz inanmaz və belə bir şey mümkün deyil, deyər. Qəzada bir ayağımı itirdikdə mən də hər şeyin bitdiyini düşündüm. Lakin sonradan başa düşdüm ki, yaşayırsansa həyatda mümkünsüz olan heç nə yoxdur. Sadəcə insanın özünə güvəni və inamı olmalıdır. Qadınlar ümumiyyətlə möhkəmdir. Mən sizə deyim ki, həmişə deyirlər ki, zərif cins, qadınlar o qədər möhkəmdir ki, bütün ağrılara, bütün dərdlərə, sərlərə dözürlər. Hətta kişi işlərinə belə qatılırıq. Düzdür, ütünü düzəldirik, soyuducu xarab olanda soyuducuya da girişirik ki, nəsə bir şey bir eləyək. Hətta, qadın pilotlar var, traktorçular var, hər bir şey qadına məxsusdur. Amma belə nəzərə alsaq ki, bu kişi işidir, məsələn götürək ilə taksidə, sükan arxasında, hər nə qədər kişiləri görməyə adətkar olsaq da, qadınların da bu sahəyə olan marağı həddən artıq çoxdur. Zərif cinsin nümayəndələri sürücülük yalnız kişi işidir, fikri ilə qətiyyən razılaşmırlar. 60 yaşı var. Bax, bu xanımın indi görəcəksiniz. Bax, həmin bu xanım adı Fatmadır. Türkiyədə yaşayır, Bursada. Fatma bir oğul anasıdır. Həyat yoldaşı vəfat etdikdən sonra oğlunu böyütmək üçün bax, bu işlə məşğul olmağa başlayıb. 19 ildir ki, insanlara xidmət edir. İşindən də ki, narazı olmayan xanım, yəni istədiyi müddətdə sərnişinlərin, həmkarlarının onun işdən razı olduğuna tam əmindir. Sabahlar. Bayan mısınız bile diye soran oldu. Ben o zaman iyi bakın ona göre karar verin diye espri yaptım. Şu an bütün yolcular akraba gibi oldu. Abla bize söylemiş. Tamam onları da veriyorum.
Hə, daha bir gözəl xanımdan danışmaq istəyirəm. Geyimləri, mahnıları, əlbəttə səhnə, performansları ilə diqqət mərkəzində olmağı bacaran, çox məşhur bir müğənni və deyərdim ki, çox gözəl ana. Söhbət Şakiradan gedir. Şakira qüsursuz xarici görünüşü ilə hər zaman hər kəsin diqqətində olub və jurnalların birində verdiyi müsahibədə müğənni gözəlliyinin sirrini oxucuları ilə paylaşıb. Əziz xanımlar, siz də diqqətli olun. Qatıq, qoz, badam, taxıl bitkiləri və zəncəfil. Şakiranın menyusundan heç vaxt əskik olmur. Şakira bunların sayəsində daha cazibədar və gözəl göründüyünü qeyd edir. Bundan başqa, müğənni daim formada qalmaq üçün, əlbəttə idmanla yanaşı, davamlı olaraq rəqs etdiyini də deyib. İdmanla məşğul olmağa tənbəllik edirsinizsə, həftədə heç olmasa 4 dəfə sevdiyiniz musiqiləri səsləndirərək, məhz içinizdən gəldiyi kimi rəqs edin. İnanın ki, bu sizə istədiyiniz nəticəni əldə etməyə kömək edəcək. Şakira belə deyib. Bəli, rəqs edin, hərəkətdə olun, daim hərəkət insanın sağlamlığı üçün çox faydalıdır. Yox, gördünüz xəstələnmişsiniz, onda həkimə müraciət edin. Yox, gördünüz həkimə getməyə də tənbəllik edirsiniz. Onda elə bizim kanalda həkimsən verilişinə baxın, veriliş canlıdır, zəng edin, sualınızı verin. Bu qədər.